Həftənin ilk günündə keyfinizi pozmaq istəməzdim. Amma artıq ilk cümləmdən bilinir ki, istəməsəm də keyfinizi pozacağam. Qabağıma bir görüntü çıxıb, bunun real olduğunu qəbul edə bilmirəm. Day, hər şey gördük, bircə bu qalmışdı. Deməli, konsertdir. Müğənni qız da səhnədə qarşısına bir neçə şəhidin şəklini düzüb, mahnı ifa edir. Oxuduğu mahnıya baxın. Mən başa düşmürəm, bu ideya kimin ağlına gəlib və ya bu ideya kimin ağlına gəlibsə bir başqası oradan çıxıb, niyə müdaxilə eləməyib? Lap deyək ki, şəkildəkilər şəhid deyil, adi sıravi adamdır. Bu nə görüntüdür axı? Cəmaat metaversdə milyonluq konsertlər verir, biz hələ də belə bir yabırçı işlərlə məşğuluq. Təbii ki, bizim gündəmimiz bununla da qutarmır. 2004-cü təvəllüdlü bir uşaq internetdə kredit adı ilə cəmaatdan pul oğurluyurmuş. Minimum 500 manatdan 6000-ə qədər iş yeri tələb etmədən, 9000-ə qədər isə iş yeri tələb edərək kredit verirmiş güyə. Sənədləşmədə isə 15-20 manat alırmış hamıdan internet yoluyla, sonra da yoxa çıxırmış. Bax, o 3-5 min krediti kim götürər? Kasıb, ehtiyacı olan, onsuz da heç kim gedib kefindən kreditə girmir. Bu dırnaqarası qəhrəman da kasıbın pulunda özünə səadət axtarırmış. Sən elə o fırlatdığın pulun dövriyyəsi ilə yaşıtsan da demək olar. 2005-ci ilin fevral ayında təzə Azərbaycan manatı çıxıb. Sən də 2004-də doğulmuşsan. Xalxın uşağı xaricdə internet üzərindən dünyaya açılır, bizimki isə internet üzərindən cəmaatı aladır, çıxır aradan. Adını da qoyublar kibir cinayət. Bu kibir cinayət deyil, əməli başlı dilənçilikdir. Görürsünüz də, cəmaat istirahat eləyib yayın ləzzətini çıxardarkən biz burada nələrlə əlləşirik. Hələ qorxuram ki, bu yay da yadımızda mənasız mövzularla qalacaq. Mən Rəfin kimi Nostradamusluq iddiasında deyiləm. Sadəcə hər il yaşadığımız şeydir bu. Belə başa düşürəm, ən yaxşısı kondisioneri yandırıb evdə yayın bitməsini gözləməkdir. Dünən yoluxma da 25 nəfər olub. Virus deyəsən hiss eləyib ki, azərbaycanlılar il boyu qarışqa kimi işləyib, indi də istirahat eləmək istəyirlər. Hiss ola, bir dənə meymun çiçəyini Azərbaycana gətirməyin, Covidlə özümüz də bacarırıq.